Böyük Britaniyanın İngiltərənin baş naziri Boris Johnson xalqdan üzr istəyib. Niyə əcəba? Böyük Britaniyanın baş naziri Boris Johnson karantin zamanı Downing şirkətində, sritdəki rəsmi iqamətgahında qonaqlıqda iştirak etdiyinə görə üzr istəyib. Allah Allah. Bazar ertəsi baş nazirin ofisində keçirilən tədbirin karantin qaydalarını pozduğunu təsdiq edən daxili audit hesabatı yayımlanıb. İlk növbədə üzr istəyirəm son son parlamentdən çıxış edərkən deyib. O auditin nəticələri ilə tam razılaşaraq ölkə sakinlərinə, sakinlərinin narazılığını başa düşdüyünü bildirib. Buna nə deyirlər? Bunun adı elementar siyasi mədəniyyətdir. Böyük Britaniya İngiltərənin baş naziri evindəki karantin zamanı rəsmi qonaq iqaməgahındakı qonaqlığın Karantin qaydalarına zidd olduğu üçün parlamentdə çıxıb və üzr istəyirəm deyir. O kişi biz 20 milyon funt sterlinq adamın əlində tutmuşuq. 20 milyon funt sterlinqdən 5.6 milyon funt sterlinqini İngiltərə hökuməti həzm iradədən keçirib. Biz Fəciyevin boynuna qoy안mırıq. Adam danışır. Bəli, o pul mənim idi. Bəli, məhkəməyə verilib. Bə əbəddəq -əb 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 -əb, doğru çıx Azərbaycan xalqına deyən ki Bağışlayın. Bu qədər ilin günün bu zıp-pılpısında mən bu ölkədən pul çıxartmışam. Məni bağışlaya bilərsizmi? Bəlkə səni biz bağışlayacağıq, bəlkə səni Azərbaycan xalqı bağışlayacaq. <laughs> Johnson'la nümunə götürün. Səfər Mehdiyev 1000 ton unu buraxmır ölkəyə. Çıxıb orada deyir ki, bir adam mənə rüşvət, bir rüşvətxor göstərsin, mən istefa verərəm. Ashora da otururlar yerində. A bu nə qırmızı adamlar var bu ölcədə kişi. Amma Johnson çıxılıcır istiq. Ramiz Mehdiyevin nəvəsinin toyu oldu. Hamı şala xoşudurğu getdi Ramiz Mehdiyevin evində. Ramiz Mehdiyev durdu barmaq sirkələrdi ki, mənim körəkərimi belə elədiniz, falan, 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 o birnə eləməzdiniz, o birlərə belə eləməzdiniz. Johnson üzün istiyir, ay kişi. Johnson Böyük Britaniyanın dünya dərinin dövlətinin 300lər komitetinin masalarını, bildiriqlərin, ilminatorların hamısının sahibi Böyük Britaniya, Amerikanı idarə edən, dünyanın idarə edən bir dövlətin baş naziri çıxır üz istiyi. Bu hamımıza bizə belə parça-parça deputatlar da bizə barmaq sərkəleyir. Siz İngiltərədən həm də mədəniyyət öyrənən baş nazirin və nazirlərin bir şey olarsa çıxıb mərd-mərdanə üzr istəyirəm. Yanlış olub. Deməyi öyrənsəsaz Azərbaycan böyük dövlət olacaq.